Okyan sularında köçəri həyat sürən müsəlmanlar. Yox olmaq təhlükəsi ilə üzləşən bacılar və ya dəniz qaraçıları. Bacıların əfsanəsinə görə onlar qədim dövrlərdə burada yaşayırmışlar. Bir dəfə güclü dalğalar onların hökümdarlarının yeganə qızını dənizə aparır. Hökümdar bacılara əmr edir ki, şahzadəni tapmamış geri qayıtmasınlar. Lakin qızı tapa bilmirlər. O vaxtdan bu günə qədər okean sularında şahzadəni tapmaq ümidi ilə üzürlər. Onlar ilk dəfə 18-ci əsrdə Avropalılar tərəfindən aşkar edilib. Cənub-Şərqi Asiyanın, Sakit Okeanın qərb hissəsində yaşayıblar. Lakin əsrlər əvvəl onların dəniz quldurluğu ilə məşğul olduğu bildirilir. Həyat tərzi və mədəniyyətlərinin isə 1000 il əvvəl yarandığı qeyd edilir. Malayziya, İndoneziya və Filippində yaşayan Bacao adlandırılan bu etnik qrup bir-biri ilə bağlı bir neçə yerli xalqın və qəbilənin birliyindən ibarətdir. Bu dəniz səyyahlarının dəniz qaraçıları adlandırılmasının səbəbi isə Hind okyanında köçəri həyat sürmələridir. Ümumi sayları 700 minə yaxındır. Bir versiyaya görə, Avstraliya aborigenlərinin əfsanələrində adı çəkilən Bajinilər məhz dəniz qaraçıları, bacılardır. Malaylar onları Orang Laut, yəni dəniz adamları adlandırır. Dəniz qaraçılarının əksəriyyəti müsəlmandır. Su üzərindəki dirəklərdə tikdikləri evlər üzən adanı xatırladır. Okeanda baş qaldıran tsunamilər bu xalqa o qədər də zərər vurmur. Özlərini dünyanın azad vətəndaşları hesab etdikləri üçün sərhədləri tanımırlar. İdarəçilik anlayışları bir klan ətrafında birləşən 3-5 qayıqdakı ailələrdən ibarətdir. Akvalang olmadan 30 metr dərinliyə qədər dala və su altında uzun müddət qala bilirlər. Bacıların dalağı adi insanlarınkından 50% böyükdür. Bu isə əlavə hemoqlobin ifraz edərək orqanizmin oksigenlə zənginləşdirilməsini təmin edir. Hesablamalara görə dəniz qaraçılarının iş günü təxminən 8 saatdir. Bu müddət ərzində vaxtlarının 60%-ni su altında keçirirlər. Onların həyatı təqvim və saatla deyil, okean sularının qabarmaları və ayın fazaları ilə tənzimlənir. Uzun müddət su altında qalmaq üçün uşaq vaxtı onların qulaq pərdələri deşilir. Bu səbəbdən yaşlanan zaman eşitmirlər. Su altında görmə qabiliyyətləri çox itidir. Bu da DNT-nin mutasiyası ilə bağlıdır. Dərilərini günəş şüalarından qorumaq üçün düyü unu və xüsusi ədviyyatlardan hazırlanan buraq adlanan qarışıqdan istifadə edirlər. Uşaqları 5 yaşına çatmamış, dəniz, okean sularında ova başlayır. Ərazisində yaşadıqları bəzi dövlətlər elə dirək üzərində onlara məktəb və xəstəxanalar açır. İlləri saymadıqları üçün yaşlarının neçə olmasından xəbərsizdirlər. Lepa-lepa adlandırdıqları qayıqlarda yaşayan bacılar elektrikdən istifadə etmirlər. Sahilə isə şirin su və odun almağa, qayıq düzəltməyə, vəfat edənləri dəfn etməyə və ya tutduqları balıqları satmaq üçün yanalırlar. Uşaqları ya sənət, ya da balıqçılıqla məşğuldur. Əksər hallarda yaşadıqları dövlətlər onları köçəri həyatdan imtina etməyə məcbur edir. Çünki balıq ovuna çıxan dəniz qaraçıları tez-tez ölkələrin dəniz sərhədlərini pozurlar. Quruya köç etmələri dəniz qaraçılarının və ya amfibiya adamların mədəniyyətlərinin itirilməsinə səbəb ola bilər.